Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. 2022-ci ilin iyul ayında orta hesabla bir ailəyə ödənilən ünvanlı dövlət sosial yardımın məbləği artaraq 260,2 manatdan 360 manata çatıb. Bu barədə Big Aza Dövlət Sosial Müdafiə Fondundan məlumat verilib. Bildirilib ki, bu da ötən ilin müvafiq dövrü ilə müqayisədə 38,3% artım deməkdir.